Bəzi uşaqlar həm yaşıtlarına nisbətən yüksək yaradıcılıq, bədii, musiqi və ya liderlik qabiliyyətlərinə malikdirlər. Elə uşaqlar sırasında Həbiblilər ailəsinin iki qız övladı da yer alır. Xüsusi istedadları ilə seçilən Dəniz və Hilay haqqında süjet hazırlayıb əməkdaşlarımız. Gəlin birlikdə izləyək. Bacıların istedadını ilk olarak ataları Samir Həbibli kəşf edib, özü də idmanla bağlı. Özü idman sayəsində çalışdığından qızlarının imkanlarını dəyərləndirməyə qərar verib. 6 yaşından mən uşaqlarımı özümlə məşqlərə aparmağa başladım və orada onların istedadları bir üzə verildi. Onlar güləşə maraq yarandı uşaqlarda. Onlar tez-tez yarışmalara çıxıb qalib olduğuna görə onlarda bu istedad mən aşkar etdim. Sonra rəqs elədiklərini gördükdə mən onlara rəqsə və rəssamlığa Uşaq İncəsənət Məktəbinə apardım və orada da onlar istedadlı uşaqlar olduqlarına görə tez qavradılar və onlara verilmiş tapşırıqlar düzgün yerinə yetirib və yüksək nəticələr əldə elədilər. İstedadlı bacılar 6 yaşından musiqi, rəsim, rəqs, cido, güləş və üzgüçülüklə məşğul olurlar. Bununla yanaşı onlar dərslərində də uğurlu şagirdlərdir. 4-cü və 7-ci sinifdə təhsil alan Dəniz və Hilay sinifdə əlaçıdırlar. Mən hər bir məşqə eyni anda getmirəm. Bunu nə tərəf çatdırım? Məsəl üçün 1-3-5 güləşə gedirəm, 2-4 cidoya, rəqsə, rəssamlığa gedirəm. Bunların hamısını ayrı vaxtlara salaraq çatdıra bilirəm hamısını. İlk olaraq mən rəqsə getməyə başladım. Onun ardından mən gördüm ki, özümdə artıq bacarığım var. Fikirləşim digər idman sahələrində də özümü daha yaxşı səviyyələrə çatdıra bilərəm. Bundan sonra da güləşə getdim. Dərslərimdə çalışıram ki, yüksək səviyyədə oxuyum. Əlaçıyam, bəli. Daha çox rəssamlığı sevinirəm. Özümü orada daha çox istedadlı fikirləşirəm. Bundan qabaq mən rəsimləri baxıb çəkməyə başlamışdım. Sonra da özümdə maraq yarandı. Özümdə bu istedadı tapdım və rəssamlığa getdim. Çox az yorulurum, amma özümü inkişaf etdirirəm deyə özümdə yorğunluğu hiss etmirəm. Sinifdə əlaçıyam. Dərslərimi çatdıra bilirəm. Fərqli sahələrdə özlərini sınayan qızlar müxtəlif nominasiyalar üzrə bir çox uğura da imza atıblar. Yerli və beynəlxalq yarışlarda iştirak edərək diplom, sertifikat və medallarla təltif olunublar. Daha çox güləş, cudo üzrə, üzgüçü üzrə medallarım var və inşallah ki, bunların sayısını mən getdikcə, gün keçdikcə artırmağa çalışıram. Özüm üzərində irəliyirəm, inkişaf edirəm. Dəniz və Hilay bacıları daha bir istedadın sahibidirlər. Onlar peşəkar şəkildə musiqi ilə də məşğul olurlar. 7 yaşından piano dərsləri alırlar. Ayşə Rızayeva, Ceyhun Elbrusoğlu, Gəncə.